Heç kəs bizi rahat eləyə bilməz. Aldadacaqlar bizi. Əl-Əsəlamdan söz deyirəm sizə, buyurur, mən ittəqəllah həqqə tüqatik. Elə ki, insanın həqiqi təqvanın sahibi oldu. Sözlərimin nöqtəsini qoyuram bunu ilə. Ətahu unsən bila ənis. Bütün insanlar bundan üz çevirsə, yenə narahat olmayacaq. Qəribə, hə? Görsən, bir dənə dostumuz bizi tərk edir, gecə gündüz yata bilmirik. Niyə atdı məni? Elə fikirləşin, neyin edin? Bir dəfə rahat tərk edir bizi. İndi bir nəfər yox. Təsəvvür edin, mən gəlirəm məscidə xutbəyə, bu qədər insanlar var. Bir gündə gəlirəm, otururam xutbədə, heç kəs gəlmir xutbəyə. Gəl, indi rahat ol. Hə? Başa düşdünüz nə demək istəyirəm də? Din deyir, orada sən rahat olacaqsan. Gör, harayacan gəlib çıxıram. Hətta bizim ustadlarımız var idi ya. Belə ustadlarımız var idi. Gəlirdi, tələbələrə dərs deyirdi. Bir gündə gəldi, oturdu sinifdə tələbələrin. Heç biri gəlmədi. Başladı daşa divara dərsə danışmağa. Danışdı, danışdı, çıxdı, getdi. Ağa, narahatsan? Dedi, yox, niyə narahatam? Mən vəzifəm danışmaq idi. Qulaq asanlar yox idi. Mən niyə narahatam? Gələydilər, qulaq asaydılar. Mənim işim budur. İnsan görsən, hansı həddə düşür. Daha məni tərk edəndə sıxılım, düşüm depressiyaya, boğulum bu. Bu niyə mənə belə elədi, o niyə mənə belə elədi? İndi cavanlara özümü tuturam, görsən ayrılıqlar baş verir. Nə öldürməyin özünüzü. Oldu da indi ayrıldım bir nəfərdən. Xanım kişidən, oğlandan ayrıldı. Oğlan, görsən bütün günü qəmlə. Niyə o hala düşmüsən? O hala ona görə düşmüsən ki, qəlbində o Allah yoxdur. Üzr istəyirəm bu ifadəyə görə, düz başa düşün məni. Kim burada əgər ən axırıncı imanı olan varsa, birinci özü mənim, sizi belə kiçiltmirəm, nəuzubillah. Allah şahid, özümü bilirəm burada mən. Ona görə yoxdur ki, ona görə sıxılır bütün günü, asır özün, asır özün hətta, öldürür özünü. Niyə öldürür? Çünki qəlbi cılızdır, qəlbində Allah yoxdur. Əgər qəlbində Allah olsaydı, rahatlaşardı bu insan. Arxası cəhəli salam gör, nə deyir? Buyurur, və qinam biləmal. Allah deyir sənə, elə ki təqvalı oldun, sənə pul olmaya, var dövlətin olmaya sənə ehtiyacsız edər. Sən olarsan imkanlı. Həqiqi imkanlı nə biz üstünə deyim? Həqiqi imkanlı o deyil, cibində pul var. Həqiqi imkanlı budur ki, cibində pul olmasa da belə heç kəsin pulunda gözü yoxdur. Əgər bir nəfərin cibində 1 milyon pul varsa, düzü 1 milyon sığmaz bir cibə, yəni çantada 1 milyonu varsa, o çantada ki 1 milyonu var, gözü orada buradadır, onun da pulu məndə olsun. Ox, fəqir insandır. Bir insan ki, cibində 20 qəpiyi var, heç kəsin cibinə gözü düşməyib, heç kəsin puluna gözü düşməyib, o imkanlı insandır. Çox imkanlıdır o insan. Bu fəqirdir, o imkanlıdır. Din deyir sənə, mən təqvalı ol, kasıb ikən səni varlı eləyəcəm. İzzən bila sultan, səni qüdrətin ola bilər olmasın, böyük bir qüdrətin olmasın, amma səni izzətdə eləyəcəm təqva deyir. İzzət nə də bilirsiniz? İzzətə qısa tərif verim sizə. Bir var insan qüdrətlidir, bir var insan izzətlidir. Qüdrət nədir? Qüdrət budur, çox böyük qüdrətin var. İtaətimdə nə qədər insanlar var. İzzət odur ki, sən öz qüdrətvə hakim ola bilirsən. Ola bilər qüdrətin kiçikdir, amma qüdrətvə hakimsən. İzzət qüdrətə hakim olmaqdır. Qüdrət isə ola bilər mənim böyük qüdrətim var. Həmən qüdrət mənə sahib olub, mənə hakim olub. Mən demək cılız insanam. Başa düşürsünüz fikrimi? Mən demək cılız insanam. İzzət budur ki, öz azacıq 5 nəfərin var, 5 dənə tələbən var. Amma sən onların üzərində hakimsən, bu hakimiyyət və də sahibsən. O hakimiyyətindən su istifadə eləmirsən. Dur, oradan bunu gətir. Dur, oradan bunu gətir. Oradan mənə su gətir, bunu gətir. Demək, qüdrətinə hakim ola bilmir. Demək, izzətli deyin. İzzətli o insandır ki, qüdrətin alıb cilovunu ələ. Danışanda insanlarla əmrlə danışmır, xahişlə danışır. Xahiş edirəm, bunu ora qoy, məsələn. Buna izzət deyirlər, ona qüdrət. Təqva sənə o qüdrəti bəxş edir. Təqva sənə bu qüdrəti bəxş edir. Sən olursan rahat, sən olursan aram. Və təqvanın yaranması üçün iki şeyə ehtiyac var. Bunlar həllidici məsələlər. Biri nə idi? Biri iman. İkincisi, əməl. Təkcə danışmaq kifayət eləmir. İnanın kifayət eləmir. 10 gün bundan qabaq bir kitab oxuyurdum. Həccac ibn Yusif haqqında. Eşidmişsiniz tarixdə kimdir? Ki, 120 min adamın qatili. 120 min adamın dinc əhalini, belə döyüşlərdə çox adam öldürüb. Dinc adamın ki, birdən elə ürəyi istəyirdi, filan kəsi öldürür. Belə də yəni, xoşuna gəldi öldürmək.
doğrudan rahatlaşırdı kimizi öldürəndə. Elə deyirdi, elə yemək yeyim, öldürün bir nəfəri, baxa-baxa yiyim. Ondan həzz alırdı. Belə insandı. Mən bunun haqqında oxuyurdum bir 10 gün bundan qabaq. Minbərə çıxıb xutbə edirdi. Və üzün turdu insanlara, deyir, cəmaat təqvalı olun. Təqvaya dəvət edirdi. Hər Allahdan danışan məgər insanı Allaha aparır. İnsanları Allaha aparır benim hər Allahdan danışan. Elə deyil. Həccac bin Yusuf bu cürmə. İman lazımdır və əməl lazımdır. Əməl iki hissəyə bölünür. Bunları yadda saxlayın. Bir bəzi şeyləri etməliyik, bəzi şeyləri tərk eləməliyik. İcra eləməliyik, tərk eləməliyik. Bəzi şeylər var, onları etməməliyik, etməyəndə təqva yaranır. Bəzi şeylər var, onları etməliyik, edəndə təqva yaranır. Amma hansı daha çox təqvanı yaradır? Etməmələr yoxsa etmələr? Tərklər yoxsa icralar? Oxuduğum din, başa düşdüyüm din budur ki, tərk eləyəndə daha çox təqva yaranır. Nəyisə ki, tərk edirsən, onda daha çox təqva yaranır. Bir dənə qeybət şəraitidir. Sən qeybəti oradakı tərk edirsən, eləmirsən, o gecə namazı ki, icra edirsən, o qeybəti tərk eləmək o 11 rükətdən daha yaxşıdır. Demirəm, onu eləməyək. Amma bu daha çox təqva yaradır. Nəinki o birisi? Bizim dərdimiz, müşkülümüz, problemlərimizin kökü tərklərə icra eləməkdədir. Gəlin o tərkləri eləməyək. Biz tərk də eləmirik, icra eləyirik. Qatıb qatışdırmışıq aləm bir-birinə. Biz nəyə bənziyir? Elə bir nəzərdə alın ki, yaxşı əməllər ətir vurmaqdır. İndi bir insandan üzr istəyirəm bu ifadə görə. Üstündən pisi gəlir, bu da ətirlənir ki, pisi içsin. O ətirin ki, iyi, getdi, ətir müvəqqəti daxı. O pisi nə olacaq? Get-gedə başlayacaq. Pisi çıxacaq üzə. Gəli o pisi aradan apara insan, bədənini yuya, sonra ətirlənə. İnsan tərk elədiyicə təqva çoxalır. Amma tərkdə üç şey var. Üç dənə şərt var. Tərkdə üç şərt var. Şərt bir. Şərt budur ki, sən nəyi ki tərk edirsən, eləyə bilərdin tərk edirsən, onda təqva yaranır. Bir şey ki, mən bacarmıram eləməyi, onu tərk eləməyinə nə olacaq? Təsəvvürün, bir nəfər adamın gözü kordur, gözləri zərrə görmür, əllərin qaldırıb tövbə edir. Allah, mən bugündən sonra naməhrəmə baxmayacaq. Gəl, bax görək, baxa biləcəksən. Gözün kordur sən, baxa bilməyəcəksən. Bir nəfər əli qolu kəsilib, bundan sonra heç kimi vurmayacaq. Bu tərklər insanda təqva yaratmır. Tərk bu təqva yaratmır. Çünki daha istəsən də edə bilmirsən. Təsəvvür elə, bir nəfər qoca qadındır, üzü gözü qırış, deyib, bundan sonra naməhrəmləri günaha salmayacağım. Onsuz sala bilməyəcəksən. Sənin vaxtın getdi. Nə məna da? Cavan ikən ki, gözəl idin, təravətli vaxtların var idi. O anlarda cavanı aldatmayaydın. O anlarda gözəlliyindən su istifadə eləməyəydin. Cavan oğlanlar, sizə də deyirəm, xanımlara təkcə aid deyil bu. İndi də süzün tərklərimiz. Qocalanda kimdir baxan bizə? Cavan vaxtı, təravət, gözəllik, hər şey yerində. Orada deyirsən, yox. Orada təqva gəlir sənə. Yoxsa elə belə, eləyə də bilmirəm təqva gəlsin mənə. Belə bir şey deyil. Birinci şərti budur. İmkanın olsun, eləmə. İkinci budur. Şərait yaransın eləmə. Şərait yaransın eləmə. İndi bu özümüz idi, hə? Oturmuşuq burada. Mən sizə buradan söz deyirəm. Cavabı da səslə verməyin. Elə ürəyinizə cavab verin mənə. Bir nəfər sənə çıxardı 500 min pul versə, desə bir dənə yalan danış. Danışarsan yoxsa yox. 500 min manat. İnşallah danışmarsınız. Bəzilər bəlkə deyəcək, 500 min lazımdır, 200 smart versəydi, məsələlərimi əll eləyərdi. Sonra bir dənə tövbə eləyəcəm, qutardı, getdi də. 500 min bizə bir nəvər çıxardı, pul versə, yalan danışaram, danışmaram. Deyəsən, danışmaram, Allah qabılız. Amma indi ki, danışmıram, onun üçün təqva yoxdur. O şərait ki, yarandı, çıxardır bir nəfər, verir, orada götürmürsən, yalan danışmırsan, təqva orada gələcək. Yoxsa belə oturmuşam, hə, otur da. İndi burada qeybət eləmək olur, hamımız oturmuş, qeybət yaranmır ki, burada təqvavuz çoxalır, yox. Çıxacaqsınız bayra, bir nəfər gələcək, o qurtdu, üzr istəyən bu sözlərə görə. Bir nəfərin qeybətini eləmək, orada deyirsən, deyən, təqva orada gəldi. Belə təqva gəlməyəcək. Fironun yanında, məsələn, Fironun bir dənə şərait düşmüşdü ki, o şəraitdə udsaydı, adın gözəl yazdıracaq tarixə. Musa gəldi, deyəndi Fironun qabağını, dedi, Firon, dedi, bəli. Dedi, bax, sənə bir kəlmə deyirəm.
iman gətir, bu səltənətin də qalsın əlində. Demirəm səltənət alacaq əlində. İman gətir, səltənətin də qalır. Əleyhissalam Nəcibullah da deyir bunu. Firon düşdü fikrə ki, iman gətirsin. Bunu bilin ha, Firon fikirləşdi ki, iman gətirsin. Amma yanında bir nəfər ki, vəziri var idi, Haman gəldi, diyandı Fironun qabağında, dedi, ağlın başındadır. Bu qədər hər şeyin var ki, bir nəfərin itaət edəcəsən, Musa'yı kimdir o? Siz düz deyirsən, iman gətirmədi. Adın tarixə yazırdı, fürsət idi ya. Belə yazıb onsuz da pis tarixə, yaxşı tarixə yazıcıydı. Yaza bilmədi. Nə imtihanlara düşmüşük ki, adımızı tarixə yaza bilərdik, mələklərin tarixinə yaza bilərdik, yaza bilməmişik. O tək gizlindəki günahları bir dənə xatırlayın. O gizlindəki günahlar ki, var idi ya, onlar düşmüşdü səndən üzbəüz, onları etməyib mələklərin tarixinə düşə bilərdin, yazı tarixinə. Amma çox əfsuslar olsun ki, onları etmişiksə o tarixə düşə bilməmişik. Çox təəssüf olsun. Düşə bilmədi tarixə. Haçan iman gətirdi? Can üstündə olanda. Haçan iman gətirdi? Can üstündə olanda. Ölüm ki, onu əhatəyə almışdı, dedi, amentu, iman gətirdim. Dedilər, imanın qəbul deyil. Can üstündə iman qəbul deyil. Can üstündə iman qəbul deyil. O insan ki, düşüb can üstünə, tövbə eləsə tövbə qəbul deyil. Amma can üstünə düşməmişdən qabaq bir dəqiqə tövbə eləsəydi, Allah deyirdi, qəbuldu. Hətta məsumların həyatında mən oxumuşam şəxsən ki, bir nəfər gəldi, məsuma iman gətirdi, imanı gətirən kimi dedi, neyniyim, dedi, namaza başla, namazı qılmaq istəyirdi, çatdırmadı, əcəl öldü. Dedilər imama ki, nədir bunun aqibəti, dedi, cənnətdir, bir dənə də namaz qılmadı, dedi, cənnətdir. Niyə? Dedi, tövbə ilə getdi. Çox 70 il qılanlar tövbəsiz getdi. Bir dəqiqə imanla yaşayan tövbə ilə getdi. Aqibətimizi Allah xeyirləsin. Orada odur məsələ. İnsan anlarda, vəziyyətlərdə Firon çox möcüzələr göstərdi özlə Musa ona. Quranı vərəqliyin, görün nə möcüzələr göstərdi ona. Elə möcüzələr göstərdi ki. Deyil, Nil çayı, bir dənə möcüzə göstərdi bunlara Musa Peyğəmbər. Nil çayı təsəvvür eləyin ki, siz. Yaxınlaşırdı ora Bəni İsrail, Nil çayından suyu götürsün, suyu içsin. Əllərinə suyu alan kimi su qana çevrilirdi. İçə bilmirdilər. Bəni İsrail yox ha, Firon adamları, Musan adamları Bəni İsraildir. Firon və Firon adamları gəlirlər, Nil çayından suyu götürsünlər, suyu içsinlər, əllərində su qana çevrilirdi. Quranda ayədir, qan haqqında Quranda ayə var. Amma Bəni İsrail yaxınlaşırdı, o tərəfdən suyu götürür qan, bu tərəfdən götürür su. Axırda vəziyyət belə yerə gəldi, çatdı ki, işi düşdü indi bu Bəni İsrailə bunların. Qadınları gəldi, yaxınlaşdı qadınlarına ki, sizə yalvarırıq, suyu götürəndə su olur, biz götürəndə qan. Siz götürün, verin suyu bizə. Dedilər, qəbul edirik. Bəni İsrail burdan suyu götürür, bunun əlinə süzəndə olur qan. Dedi, siz onu görməyəcəksiniz. Qaldı Firon neynəsin, dedi, meyvələri dərin, meyvə xüsulu olur, o su ilə təmin edəyək həyatımızı, tək bu Musaya iman gətirməyək. Görür ha bunu. Meyvəni ağızlarına qoyurlar, suyun sıxırlar, su çevrilir qana. 8 gün belə getdi, axırda gəldi Firon diyandı Musanın qabağında, söz verəm sənə iman gətiririk, bu Nil çayını suya çevir. Bizə su içək. Musa əllərin qaldırdı, o qan su olur. Firon dedi, boş şeydir, biz iman gətirən deyilik. Elə belə dərdə düşmüşdü deyənə gəlmişdi qapıva. Nə iman, nə din. Nə iman, nə din. Görürsünüz vəziyyətləri. Şərait yaranır, insan neynəmir, günah eləmir. Firon üçün şərait yarandı, çəkilə bilərdi. Çəkinsəydi, bir dənə təqva yaranacaqdı, onu əməl eləmədi. O bizi də gözləyir. İkinci budur, üçüncü də budur ki, çəkiləndə hər hansı pis əməldən, deyə Allah sənə üçün çəkinirik. Bu üçün yığın bir yerə təqva günbə gün gələcək. Üçün yığdın bir yerə, imkanın var eləyə bilərsən, şərait də yaranıb eləyə bilərsən, Allah xatir eləmirsən, bu üçü yığışlı təqva gəlir. Özü möhkəm gəlir o. Sel kimi gəlir, inanın mənim sözümə. Özünü hiss edirsən ki, necə ibadətlər və təsirin verir. Bunu yaşayanların adından danışıram, inanın sözlərimə ki, özü deyir ki, hiss edirəm ki, deyişdi halım. Bir dənə günaha yox deməklə ibadətlərimdə hiss edirəm mənəviyyatı.
İnsanlarla başlamışam gözəl davranmağa.